ve qurbanlar kəsiblər. Şəkidə akşam saatlarından başlayan Qələbə Bayramının sevinci gündüz saatlarında da davam edib. Küçələrdə insanlar rəqs edib, qələbə şuarları səsləndiriblər. Herkesin üzerinde bir sevinç var. Bugün Qarabağ azaddır. Bugün Qarabağ bizdədir. Bugün insanların her birisi sevinç yaşayırlar. Belə sevinçler yəqin ki Azərbaycan xalqına yaraşır. Ali Başkomandanımız İlham Əliyevi çok sağ olsun. Minnətdarıq onun sayəsində torpaqlarımız azad olundu. Əskərlərimizi Allah korusun. Hamısı evlərinə sağ-salamat gəlsinlər. Bu möhtəşəm, bu yeni birliyimizi Qarabağımızda quruculuq işlərində arzu edirəm. Şanlı Qələbə sevincini yaşayın.